Bilərəkdən ağ-qara rəngdə çəkilmiş fotolar məncə rənglənməməlidir. Çünki fotoqrafın onsuz da məqsədi olub ki, mən rəngli şəkil istəmirəm, mən ağ-qara foto çəkmək istəyirəm. Adım Tural Hüseyin, 1997-ci ildə Bakı şəhərində anadolmuşam. Dizayner rəssam kimi təhsil almağa başladım. İlk marağım mənim həmin 20-ci əsrin musiqisinə idi, yəni 20-ci əsrin ortalarını, 50-ci, 60-cı illərin, 70-ci illərin musiqisinə məndə maraq yarandı. Bu Photoshopda ağ-qara fotoların rənglənməsinə həsr eləmişəm bütün bu son illərimi. Şəkli biz rəngləyirik ki, həmin rənglədiyimiz şəklin çəkildiyi dövrdə rəngli fotoaparatlar yox idi və biz həmin dövrü rəngli görə bilmirik. Ümumiyyətlə, həmin dövrü rəngli görə bilməyimiz üçün heç bir vasitə yoxdur. Onun da tək yolu fotonu rəngləməkdir və yaxud da rəssamların təxəyyülü nəticəsində yaranmış rəsm əsərləridir. Ümumiyyətlə, xoşbəxt olmaq üçün vacib deyil ki, biz ən son texnologiyadan istifadə edək. Ümumiyyətlə, qrafika çox geniş anlayışdır. Amma bizdə çox vaxt qrafika deyəndə insanın ağlına gəlir ki, Photoshopda müxtəlif reklam tərkibli işlər görmək. Misal üçün, çox qrafika deyəndə ağlına gəlir ki, mən Photoshopda əgər işləyirəmsə və yaxud da Illustratorda işləyirəmsə, mən ya vizitka düzəltməliyəm, ya broşür düzəltməliyəm və yaxud da mən hansısa bir afişa düzəltməliyəm. İnsanlar çox vaxt fikirləşirlər ki, həyatda xoşbəxt olmaq üçün gərək biz çoxlu pul qazanaq. Əgər çoxlu pul qazana bilsək, istərsəmiz o puldan xoşbəxt olmağımız üçün istifadə edə biləcəyik. Amma bir məsələ var ki, gəlin düşünək də, biz həyatda nə cür yaşayırıq? Belə baxsaq əgər, həyatın üçdə birini biz yatırıq, qalır üçdəki hissəsi. Üçdəki hissəsini əgər biz çox pul qazanmaq, həsr eləmək istəsək, səhərdən axşama kimi işləyəcəyik, həmin o digər üçdə bir hissəni də istifadə edirik. Geriyə qalacaq üçüncü üçdə bir hissə. Həmin üçüncü üçdə bir hissədə əgər biz 9-dan 6-ya kimi işləyəcəksə, bizə qalacaq 6-dan 12-ya kimi vaxt. 6-dan 12-ya kimi vaxt qalanda artıq bizim əylənməyimiz üçün çox az vaxt qalır. Belə olan halda biz nə qədər əylənsək belə, həyatımızın üçdə birində əylənmiş olacaq. Bu bizə, buna nə dərəcədə xoşbəxtlik demək olar? Mən əsasən Azərbaycana və Azərbaycanlara aid tarixi əhəmiyyət daşıyan ağ-qara fotoları rəngləyirəm. Həmin dövrdə yaşamamışıq və həmin dövr bizə çox möcüzəvi gəlir. Biz düşünürük ki, bizim indi yaşadığımız yer əvvəllər bu cür olub. Gör necə gözəl olub, necə səmimi olub, internet olmuyub, misal üçün telefon olmuyub. İnsanlar bir-biri ilə çox sıx ünsiyyət qurublar, insanlar bir-biri ilə isti münasibət qurublar. Və buna görə də yəni biz ah çəkirik. Əsas problem odur ki, indiki dövrdə insanlar arasındakı münasibət çox soyuq olur. Ağ-qara fotonun verdiyi his tamam başqadır, rəngli fotonun verdiyi his tamam başqadır. Biz ağ-qara fotoya baxdıqda, bunu həmişə vurğulayıram, biz oradan fotoya baxdıqda hiss etdiyimiz budur ki, bu tarixi bir fotodur, 100 il öncə çəkilmiş bir fotodur misal üçün. Bu mənim ulu babamdır, bu mənim ulu nənəmdir, necə maraqlı giyiniblər. Amma foto rəngləndiyi də artıq bizim bu fotoya verdiyimiz şərhlərin sayı qat-qat çoxalır və bu şərhlərin nəticəsində aldığımız hisslər də qat-qat artır. Bilirsiniz, biz rəngli fotonu, daha doğrusu rənglənmiş ağ-qara fotoya baxdıqda artıq oradan elə bir his yaşayırıq ki, sanki onların yanındayıq. Sanki onlar elə bu yaxınlarda foto çəkdiriblər və biz bu yaxınlarda çəkilmiş. İndi elə bir ki, 21-ci əsrdə çəkilmiş fotodur. Və yaxud da tamam əksi, sanki biz o dövrə getmişik və onları foto çəkilən anda öz gözümüzlə izləyirik. Yəni, rəngli fotonun mənə elə gəlir ki, verdiyi his ağ-qara fotonun verdiyi hissdən üstündür.